Hamısının gəldiyi 5-ci məsələ. Suyun dibinə insan gedir. Orda bir şey tapır. Bəli, cəvahirət məsələn, qızıllar, gümüşlər, mənim pullar, qədim əşyalar, hamısı pullu şeylər. Nə eləyəcək? Əgər suyun dibinə 20 məqs vasitəsilə oradan çıxarlan. İnsan suyun dibinə getdi. Oradan çıxartdı mirvari, mərcan, Yağ olur bu yolla çıxarılan başqa cəvahiratlar, hər hansı bir bahalı mallar. Nə olacaq? Çıxarılmasından sərf edilən xərcləri var ha. Gəlməsən 10 dəbinə, səməsən digəlməsən qayıqdan, benzin istətməsən, qonu, getməsən ərəndiya, ona xasbəsən paltar almasan, badalazın paltarı, balon almasan nə, nə, nə? Nə qərzün çıxıb? Məsələn, flanə, məcə 500 manat, düzdür? O xərcləri çıxarandan sonra qiymətə 18 noxud qızıl satarsan. Və oxumusuq, noxud nə qədədir? Çatsa həmin çardan sonra görürük ki, hə bu miqdarı həm miqdardadır, əlində qalan e, mərvəri, mərcan o miqdarda olsa, bəli, oxumusun verəcəksən. Qulağımızda qısa-qısat da ümumi tərifləri inşallah biz falacaq, oxuyacağıq. Bu gün yox, bütün satmaları inşallah gələndə sə. Qənimət nədir? Qənimət məsələsi İmamın hazır olduğu zamana məxsus olduğundan danışmırıq. İmam indi belə deyək, vücud baxımından cisman zəhd aramızda deyil. Düzdür? Onun dövründə olur qənimət, yəni müharibə oldu. Burda məsələn əskərin hər hansı bir döyüş statusu qalır bizə. İndi bu qəniməti nə iləyək? İndi orada var. Döyüş olaraq qələbə e, çalmasam, yerdə qalıb silah sursat düşmənim, döyüş olmadan qələbə çalmasam. Nə deməkdir bu? Tərəf təhsim olur. Bulan kisə höküm fərqlidir. Birində, ikincisində süpələdək e, əşyaların əziyyəti olmadan tərəf təhsim olub, bütün mal peyğəmbərinə, o peyğəmbər bölür. Yox, əgər məsələn sizin döyüş baş verib, mallar qalırsa, o malı peyğəmbər bölür hamısının arasındakı bu səhəndir, bu səhəndə falan. Amma o böyük sözü peyğəmbər kimə verəcəyini, nə qədər verəcəyi o artıq öz şəxsidir. İndi bu imamdır olmadığı üçün bu qənimət sırf ona aiddir. İmam yəni zohurlanda, belə bir halaca baş verəndə, yerlər çıxanda, imam onu böləcək, kimə nə qədər? 7-ci zimmi kafir yox. Zimmi kafirin müsəlmanların aldığı torpaq. Demiş ki də bir dəran torpaq sahəsidir. O müsəlmandır. Kafirdir, yaşayır İslam ölkəsində və heç dön şüyuxt. Deyir mən kafirəm, sənin işin yoxdur. Sənə gülə atmıram, mənə təzə verəsən. Sən mənə işin yox, mən sənə işim yox. Mən sənin torpaq almışam. O xumusu var. Necə onu kafir xumus verəcək? Deyir hə, yaşayırsan İslam ölkəsində Torpaq yer güz, su, qaz, işıq istamındır, müsammandır. Və torpaqda almasa onu müsammandan, onun xumusu var. Dəqiq yoxdur, inanına inanmadım. Torpaq müsammandır, məntery istamındır. Əgər zimmî, o da zimmî kafirdir. Əgər zimmî kafir müsammandan torpağı satın alsa, sattığı da aldı kafir. Onun xumusunu həmin torpaqdan verməlidir. Qonun xumusunu pul ilə də ödəyə bilər, ya mallar, məsələn, orada torpaqla, orada məsələn, əkin becərir, həki, becərir, məsələn, taxılı, hektarla filan. Ya malı özün ver, ya xumusu ver, pulla. Aşağı gedib ed ağacların nəzəri, əgər siz mi kafil, müsavlan bir şey satın alsa, məşhur nəzərə əsasən. Ya yəni, nazadlar var, daha məşhur budur ki, onun xumusunu həmin yerdən və ya başqa maldan verməlidir dediyimiz kimi ya mal özü ya pul. Amma bu halda xumus verilən mənasıyla vacib olması ilə bahs edilir. Yəni onlar iki tərəfə ölmə, bilə məna ixtilafı var. Fikir ağırlığı var, fərqli nəzərlər var ki e, bu başqa maldan xumus verilsin, yoxsa ləzs torpağın özündən. Bu barədə deyir mübaaselə bəs var. Yəni bəzi aləm bunu deyir, bəzi alim isə başqa şey deyir. Xumus verməyinin nəticəsi. Bir nəfər xumus vermir. Pulu var, xumus borundan gəlir pap paltarına, evdə məsələn balon bağlayır. Keçirib üstən 1 il. Geyinmir, yemir, içmir o mallardan. Bəs onda necə? Xumus verməyinin nəticəsi. Xumus Və məmə şeydən istifadə etməy olmaz. Məsələn bir paltardır. Məsələn dəyər məsəlincədir. Də, bunu bir nəfər 1 ilə geyinmir. 1 il oldu, bəli. Bir ləzən isən bunu icabı paltarı, şalvarı, köynəyi. 10 saniyə belə, 1 dəqiqə belə olsun, əyini və digini çıxartmısan, dikir o. Üstünə birini keçirib, hə, baxums gəlir. Bu kimi də elədir. Məsələn də bu köynək məsəlincə 100 manatdır. Məsələn də bax 100 manat. Nə qədər beşlə biri 20 man. Velisa 20 man qomus. Sən qalıb paltar. Paltarın beşə verəsən beşləbirin pulu. Amma görə verməsən namaz qalsan ondan düzgündür. Çünki artıq onun borcu haqq gəlir və hicabdır. Birli taxmırsan bunu. Arada məsəl bir tax 2-3 dəqiqə sonra çıxart. Birincisi ki, sənin bunun taxtını artıq bir ləzimdə xumusu və ya zəkatı verməmiş pulun eyni ilə, yəni ki pulun özü ilə, pulun özü ilə müəyyən bir mülk alır. Bir nəfərin xumusu var, lakin zəkat, zəkatı var idi. Diləşinə xumusu, zəkat, özü evallı. O mülkdən istifadə etmək haramdır. Bu da sən qalmaqon günahdır. Allah, mən sənə elədir məbəla gəldi. Ruzun da var amma ruzunun bəlkəti yoxdur. Yəni o mülkünsə oturan ev başqaisinin mülküdür. Allah səbəbi ilə ruzidir ki, mən sənə verirəm, sənə ver kasıblara. Sən Vermədin həm pula, ev tikdir, burada cəmaətin gözü var. Burada kasıbların haqqı var. Sən xumsun pula öz ev tikirsə, məsəl işin gətirmir, belə deyək. Və namaz qılırsan orada batilin ya? Sənin mülkün deyil ki bu. Burada cəmaətin haqqı var. Bir nəfər məsəl 20 il, 15, il, 30 il İdarə bilir işdi, harasa işdi direktor, hər hansı bir sadə vəzifədə. Fəhlə maaşından kəsək, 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 kəsə, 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 kəsə ullu pullu. Pensiya çıxdı, həm pulu getdi həccə, qabuldu. Yox, axirət cəmatın pullu var idi. Fəhlənin pulundan bunu elə bilədi, ona elə bilədi 15 manat və 30 manatı kəsək, kəsə, hətta bu bağlama özlərin pullu salır, bu flankəs varlıq flankəsi. Sən pulundur o. Cəmətə pulunla sən də öyünmə. Sonra hamamçıya xumusu ver və məni pul verib hamamda qusul olunsa batildir. Sənin pulun var idi, onun xumusu şükürdü. Sən bu pulun xumusunu vermədin. Yəni sən kişi hamam vardı, qədində, var da, qadın da hamam var. Qadın hamamı var. Getdi məsəl orada nə bilim təmizləyəndən ora bura və orada qusul aldı batılı. Niyə? Həmmam, hamma verdiyim pul sənin pulun deyil, cəmaətin puludur. Baxon din bu qədər ciddidir. Ya? Namaz qılasan, buna köynəyimin düyməsi oğurluqdur. Köynəyənin səp başqasının mülküdür. Sap. Səhirzəvə bir namaz qılasan, deyim mən sapımı qaytar. Mənim dünyamı qaytar. İncə şeydir, xırda şeydir, bir də düymədir də, əybi yox. Sən ola tamamın vara düyməyə. Götürməsən namazın qəbul deyil. Çünki mülkünün O şəxsi malıdır. Aşağıraq görək, ağa ça nədir? Xumusu bilinməmiş pulla müəyyən bir mülk alsa, ev alır. O mülkdən istifadə etmək haramdır. Hər hansı mülk, ev olsun. Nə bilə məsələn ərazı olsun. Məsələn bilir, bir dərdən e, bir evlər olsun, məsələn, istifadə etmək üçün evlər çöldə qoyurlar. Vacib ehtiyat budur ki, o olmaz orada fatildir.